Hanımlar, növbəti bir jaket modelini sizə təqdim edirəm. Bu da bizim butikin ən sevilən jaketlərindən biridir. Trikotaj, yun tərkibli, merinos yunundan və yaxası lama. Baxın, belə bir varaknik pütöv lamadır. Belə bir çelni xəzlə gözəl bir jaketdir. İki növ niyə asılıb? Çünki iç astarında rəngi dəyişir. Biri zeytun tondadır, biri isə sumağı tonda. İndi istəyirəm təqdim edim sizə. Zamokla cibləri var bu arada. Belə bir gözəl zamoklu cibləri var. Və içi, baxın, belə bir gözəl rəng effektindədir ki, giyinən zaman önünü açıq saxlayanda içi görünür və qolunu da qatlayarkən qolunu da kənarından belə bir rəng qatır. Və ikinci rəngi də, baxın, belə bir sumağı rəngidir. Yenə də qeyd edirəm, ətək üstündən, şalvar üstündən, libas üzərindən xanım xatın Poizum xanımının, belə deyərdim ki, vazgeçilməz bir jaket modelini təqdim etdim sizə. Ölçü aralıqları isə 46 ölçüdən 56 ölçüyə qədər dəs xanımlar. Əldə etməyə hər birinizi dəvət edirik. Çox sevərlər, hər birinizi salamlayıram və daha böyük ölçülərdə daha kilolu xanımlarımız üçün bizim ən sevilən pançolarımız yenidən butikimizdədir. Çiloçnu lüriks materialla və natural lama xəzi ilə belə bir veçerni sənət əsəri deyərdim. Həm də gündəliyə şalvarla, zövqlə giyə bilərsiniz. Baxın, ölçü baxımından isə 60-70 ölçüyə qədər uyğun dəyiz xanımlar. Hər birinizi dəvət edirik bu gözəl qiyimlərlə pozuma. Bax, belə əla qiyimlərimiz gəlib. Baxın, istəyərəm daha detallı sizə təqdim edim. Qolu, baxın, belə keyfiyyətdə lüriks materialla. Bax, önündə belə bir qaş işləmələrlə gözəllik, həqiqətən gözəllik. Ən zövqlü qiyimlərin tək ünvanı podiuma hamımızı dəvət edirik. Buyurun, gəlin.